Siz iş tapmaq üçün neynəmək lazım olduğum fikirdə üçün, mən sizə azacıq am işlərdən danışım. Öz miskilərdən, əslisi ilə tafuotlarından. Məsələn, onlar inandıqları üçün hər məsələdə dedə-baba qaydası ilə yaşayırlar. Bizimkilər ən çox sərf eləyəndə. Onlarda tirpaçlıq yoxdur, bizdə çoxdur. Onlar am iş olduqların gizlədir. Bizimkilər özlərin savrimenini görsətmək üçün Abdülqadırın otağının qapısına eycar yazıb yapışdırırlar. Bir dənə də tafuot var ki, bizimkilərin ondan xəbəri yoxdur. Bilsələr dava sararlar ki, əsl amiş bizi ular saxtadır. Deyin bilsinlər, mən paxıl dögürəm. Amişlər vərgi vermir. Necədir? Amma oxşarlıqlar da var. Biri odur ki, onlar da bizimkilər də dedə-baba qaydasını əldən vermək istəmirlər. İkinci oxşarlıq da bizimkilərin ən az ular qədər qədimliyidir. Hələ Seyid Əzim o vaxt deyirdi ki, leyk biz bilmənik göz açmağı, köhnə işlərdə qalmışıq bağı. Babamızdan nə görmüşük əvvəl? Dəxi ondan səvayə olmaz əməl.